hakimin startini səbirsizliklə gözləyir futbolçular da bizdə və start fiti səslənir. Cavid Hüseynov maça start verir. İrəli doğru ötürmə. Steven Magnus topu qəbul edə bilmədi. İndi zirə futbolçuları ilk dəfə topa toxunuş edirlər. İrəliyə doğru ötürmə. Kamal Mirzəyev nəzarətində idi məhz toponun və meydanı tərk edir. Yan xəttdən məhz qonaqlar topoyuna daxil edəcəklər. Pərdiz istiqamətini ötürmə. Yanında Taylor da top gözləyir. Pərdiz mərkəzə yönəlir. Ötürməsi Tom Kara istiqamətinə. Tom Kara, lakin Elvin Camalov vaxtında araya girdi. İndi zirə komandası növbəti hücumunu təşkil edir. Aleksandr Dedovun qapı qarşısını ötürməsi ilə komanda yoldaşına dəydi və top itirildi. İndi Qəbələ komandası əks hücumda rəqibi yaxalaya bilər. Görək Atakora topa yetişəcəkmi? Vəli yetişdi. Sürətlə irəliləyir. Atakora qapı qarşısına baxır, komanda yoldaşlarını axtarır. Ötürməsi qapı qarşısına, lakin Anar Nəzirov mövqeyində demək olar ki, ona mani olan rəqib futbolçu yox idi. Əslində, Qəbələ komandası son mövsümlərdə azarkeş baxımından nisbətən seçilən komandalardan idi. Lakin bu mövsümki zəif çıxış da sanki azarkeşləri stadiondan uzaqlaşdırır. Sadio Tomkara irəliyir. Qapıya zərbəsi! Qapçı Bezatosne! Əla sevliyyatda qalır. Sadio Tomkaranın zərbəsində isə Qəbələ futbolçuları onu gözdən qoymuşdular. Radvojeviç. Muradov. Ötürməsi Dedov istiqamətinə. Tellur məhz komanda yoldaşından top istəyir. Ondan qapı qarşısına. Zərbə, top qapıdan aralı keçir. Zirənin növbəti təhlükəli vəziyyəti. Lakin bu dəfə də qol vurmaq mümkün olmur. Top oradan barizə gedir. Cavid Hüseynov Tellur vaxtında müdaxilə etdi. Yeri gəlmiş, yəni o da öz keçmiş komandasına qarşı oynayır. Sol tərəfi ötürmə yaxşı alınır. Təmkin Xəlizadədən geriyə Asif Məmmədov. Onun zərbəsi müdafiəçilərə dəyir top. Taylor Mütəllimov indi yəqin ki, bəli, qüvvətli şəkildə topu uzaqlaşdırır. Pərdiz. Stankovic. Cavid Hüseynov qayda pozuntusu qeydə alınır. Bəhlul Mustafazadənin də irəli çıxdığını görürük. Üçün zərbəsi yerinə yetirilir. İlkin Qırtımov diqqətli oynuyor. Akrobatik zərbə isə yaxşı alınmadı. Buna baxmayaraq hücum davam edəcək. Təmkin Xəlizadə ötürmə. Topa toxunuş edən futbolçu tapılmadı Qəbələdə. Stankoviçlə Bəhlul ikisi bir-birlərinə mane oldular. Qəbələnin iki mərkəz müdafiəçiləri. Vüqar Həsənlinin fiti səslənir. İlk hissə başa çatır. Qəbələ zirə qarşılaşmasında hesab açılmayıb. Təxminən 12-14 dəqiqəli fasilədən sonra yenidən Qəbələ şəhər stadionuna bağlanacaq. Qəbələ 13 turdan sonra 32 xalla Neftçi çempionatımıza liderliyə edir. İkinci pillədəki Qarabağın 24 xalı var. Qarabağda 13-cü tur maçını sabah keçirəcək. Hakimin start fiti, daha doğrusu ikinci hissə üzrə start fiti səslənir. Zirə komandası hücum təşkil edir. Qəbələnin belə bir şansı var ki, bugünkü maçda və 14-cü turda Səbai ilə görüşdə əgər qalib gəlsə, o zaman qış fasiləsinə 3-cü pillədə gedə bilər. Bəli, belə bir imkanı var. Lakin təbii ki, ilk növbədə bugün zirəni üstələməlidir Qəbələ. Asif Məmmədov irəliyir. Topla irəliyir indi. İlkin Qırtımov. Aleksandr Dedov. Əməlli başdı. Nə gedir? Mövqeydə görmək olmur. Heç şəkçi mövqeyindən də uzaq məsaf edən zərbə. Dimitri Bezatosun çətinliklə də olsa topu uzaqlaşdırmağı bacardı. Yuqar Həsənli isə topu əlinə alır, oyunu dayandırır deyəsən. Oyunu saxlayıb hazırda. Dumanlı hava şəraiti təbii ki, onun da oyunu idarə etməsinə mani olur həm ona, həm də yan xətt hakimlərinə. Qapçıya yaxınlaşdı, bəli. Burada Anar Nəzirova yaxınlaşdı ki,
bu mövqeydən artıq meydan görünürmü, yoxsa yox? Vüqar Həsənli hazırda kənara gəlir. Yan xətt hakiminin yanına. Bəli. Müvəqqəti olaraq oyun dayanır. Təbii hava şəraiti ilə əlaqədar olaraq, dumanın da təsiri ilə bu dəqiqələrdə qarşılaşma dayanıb. Yer gəlmişkən 58-ci dəqiqə oynanılarkən Vüqar Həsənli görüşün baş hakimi maçı saxladı. Əziz tamaşaçılar, Qəbələ şəhər stadionunda keçirilən Qəbələ Zirə görüşü maçın 58-ci dəqiqəsi oynanarkən sıx duman səbəbindən təxirə salınmışdı. Görüşün baş hakimi Vüqar Həsənli komandaları Sony Game otağına dəvət etmişdi və həmin gün dumanın çəkilmə ehtimalının az olduğunu nəzərə alan rəsmilər görüşün məhz bugün davam edəcəyi qərarına gəldilər. Maç təxirə salınana qədər heç bir tərəf qol vurmağı bacarmamışdı. Ümumiyyətlə, ilk hissədə Zirə üstün təsir bağışlayıb. İkinci hissənin əvvəlində isə komandalar əsasən meydanın mərkəzinə yaxın hissədə mübarizə aparırdılar. Bəli, budur. Vüqar Həsənlinin fiti səsləndi və maç qaldığı vaxtdan etibarən, yəni 58-ci dəqiqədən etibarən start götürür. Hakimləri də qısa olaraq nəzər yetirib maçı Vüqar Həsənli idarə edir. Onun yardımçıları Laismanlar Namiq Hüseynov və Cəmil Quliyevdir. Dördüncü hakim Rövşən Rəcəbov. Zirə komandası indi hücum təşkil etmək istəyir. Kamal Mirzəyev götürməsi ilkin qırtımov istiqamətinə. Aleksandr Dedov top göstərir, indi topu qəbul etdi. Dedovdan qapı qarşısını ötürmə Bəhlul Mustafa Zadə hücumun qarşısını kəsir, lakin Zirənin hücumu davam edəcək. Sabiyen Lilay. İrfan Abbasov. İrfan İrəli çıxıb bu dəqiqələrdə. Atakora. Sabiyen Lilay. Hücumun istiqamətini sol tərəfə dəyişir. Təmkin Xəlizadə, qarşısında Tonkara var. Mərkəzə yönəlir Təmkin. Ötürməsi. Zərbə qarışıq. Bir toxunuş etdi topa və top qapıdan yan keçir. İrfan Abbasov. Steven Manros. Atakora ilə oynuyor. Yenidən Manros topu qəbul edir. Mərkəzə yönəlir. Onun zərbəsi. Top Radvoyeviçdən geri qayıtdı. Təmkin Xəlizadə bu dəqiqələrdə Qəbələ təzyiqini artırıb. Lakin Tonkaranı keçə bilmədi Təmkin. Tonkara gün zərbəsini yerinə yetirir. Qapı qarşısını ötürmə. Başla zərbə. Müdafiəçilərdən gəldi Steven Manros isə topu uzaqlaşdırır. Cavid Hüseynov. Və budur. Görüşün baş hakimi Vüqar Həsənli nəhayət ki maçı yekunlaşdırır və görüş başa çatır. Topaz Premier Ligasında 13-cü tur çərçivəsinə keçirilən Qəbələ Zirə görüşündə duman səbəbi ilə təxirə salınan maçın yekununda tərəflərdən heç biri fərqlənə bilmirlər və tərəf həm Zirə həm də Qəbələ bir xal aktivinə yazdırır. Bu nəticə ilə də birlikdə Qəbələ xalına 16-ya yüksəldir, 5-ci pillədəki mövqeyində qalır.